Əziz izləyicilər, hər kəs Gəncədən salamlayırıq. Bugün biz Gəncə şəhəri Məsədi küçəsi 32-dəyik. Gördüyünüz kimi hal-hazırda bu ərazidə demək olar ki, bir çox evlər tikilib və çox təəssüf ki, Azərqaz bu hissələrə qaz çəkmir. Vətəndaşlar qeyd edir ki, bu ərazilərə özlərinin hesabına qaz çəksələr də sonradan Azərqazın Gəncə filalı onlara bildirir ki, biz siz deməli çəkdiyimiz qazı dövlət hesabına yazacaq. Yəni sizin öz çəkdiyiniz qaz dövlətin hesabına yazılacaq və qeydiyyata alınacaq. Biz vətəndaşları danışdırırıq və onların fikirlərinlə sizləri tanış edəcəyik. Gəncədə ümumiyyətlə Azərqaz bu ərazilərdə hansı işlə məşğul olur, insanların yaşayışı necədir, sosial təminatlarını necə ödəyirlər, bunları sizə açıq şəkildə göstərəcəyik. Bax, mən Rızeyvə Rəna Fərhad qızı. Gəncədə olmuşam Vazqalda. Hə, planlarda. Oranı da satıb gəlmişəm babama Sadıllıya. Sadıllıda da başıma iş gəlib. Balamı öldürüblər, oradan da çıxıb gəlmişəm bura. Məsədi qəsəbəsi. Hə, Məsədi qəsəbəsi. Məsədi qəsəbəsi. Hə, indi də bax oğul. Nə o qaz işığı bir zulümlə çəkdirmişik. Yolu bağlamışıq, şu tras yolu bağlayıb onda çəkdirmişik bir müsibət. İndi də bax bu işığı. Nə çəkə qazı? Kimin yanına gedirik? Qaz idarəsinə gedirik, qaz idarəsi bizi göndərir, təzə açılıb ora. Ora, asan xidmətə. Gedirik, əlimizə kağız verib, ərzə yaz, bunu yazmışıq. Ucay 15-20 gündən artıq, bəlkə bir aydır. Hələ bir səs soraq yoxdur. Nə gəlib yoxlayan var, nə axtaran var. Nə bir şey deyən var, elə deyir, gecin olacaq, düzələcək. Qaz idarəsinə gecirik, qaz idarəsi deyir ki, yox, gərək sərəncam ola. Kiminsə adına sərəncam ola. Bu sərəncamı da getdi, dedilər ərzə yaz, getdim ərzəni də yazdım. Gətirdim, gəldim, ərzəni qoydum öyə. Bax, bu dəqiqə öyədir. Nə gəlib yoxlayan var, nə gəlib axtaran var ki, ay bacı. Sən bu soyuqda qalırsan, bir uşaq yedəyindədir, sən nə tər yaşayırsan, odun varmı, yaxşı bu camat bir mən döyləm. Baba, bu kişənin başından düz, başına kimi qaz yoxdur. İmkanı olan çəkdirir, mənim imkanım yoxdur. Adım İqbaldır, Gəncə şəhəri Məsədi qəsəbəsi 32-ci küçəsində yaşayırıq. Soyadım Əskərov İqbal, Telmanoğlu. Bizim bu qəsəbədə böyük problemlərimiz var. Bu problemlərimizdən biri Azərqaz qazlaşdırmır. Dəfələrlə müraciət edirik. Müraciətimiz boşa keçir. Problem ondadır ki, yəni, küçədə kifayət qədər sakin var. Bu küçə, bu yerlər yaşayış masividir. Yaşayış üçün salınıbdır. Poligon zona döyük. Burada evimizdə nə qədər uşaqlar var ki, hamısı soyuqdan əziyyət çəkir. Yəni, evdə durmaq mümkündür, çox əziyyət çəkirik. Yəni, istifadə edirsiniz, bax, qış aylarında? Qış aylarında ancaq, keçən 3 il yaşayırıq burada, 2 ildə odun peçidindən yəni, istifadə edirik. 2 ildə, 1 ildə elektrik enerjisi, elektrik sobalarından, onu da çatdıra bilmirik. Günə 6 manat, 7 manat pul gedir. Elektrik sobası 6-7 manat yazılır. Bəli, günə 6-7 manat. Donanışınızı necə keçirsiniz? Bəs 6-7 manat günə verəndə ayda 180 manat, 190 manat bu pul edir. Bəli, çox çətinliklə. Yəni, buna məcburuq. Yəni, buna məcburuq. Mənim 2 övladım var, 1 oğlum var. O oğlumu inşallah Azərbaycan üçün yetişdirirəm. Gələcəyin əskəridir. Gələcəyin əskəri nəyə görə yəni, bu şəkildə əziyyət çəkərək böyüməlidir? Mən istəyirəm, o övladlarım sağlam olsun, sağlam geçsin əskəriyə. Mənim özümü müharibəyə çağırdılar, qeydiyyatı aldılar, hərbi biletimi qeydiyyatı aldılar və gözləyirdim ki, tezliklə çağıracaqlar. Müharibə sona çatdı, çağırmadılar. Yəni, mən bu vətən üçün yəni, hətta ölməyə də razıyam. Yəni, bu bizim torpağımızın, bizim millətimizdir. Yəni, Azərqaz bizə əziyyət verir. Dəfələrlə müraciət edirik. Yəni, istiliyimiz yoxdur. Küçədə rabitə xəttimiz yoxdur. Təhsil Nazirliyi tələb edir ki, onlayn dərslərə qoşulsun. Nə ilə qoşulaq? Nə ilə?
Qoşula bilmir, uşaqlar əziyyət çəkir. Həftəyə 10 manat megabayt istifadə edirik. İnternet pul veririk. Bəli. Bu da yəni artıq xərclərin gətirib çıxardır. Yəni bu layihə deyir 10 min manat pul tutur. 10 min manat yəni deyir büdcədə pul yoxdur. Dövlət deyir büdcədə pul 10 min manat pul yoxdurmu? 10 dənə küçəni eləyir 100 min. Altlarına bəzi məmurlar var ki, sürdükləri maşın 200 mindir. Bəs bura pul ayırmışdılar bir müddət öncə? Mart ayında ayırmışdılar. Mart 9 milyon. Pandemiyadan qabaq qazlaşdırmaya 9 milyon ayırmışdı. Lakin heç bundan 1 milyon olsun belə heç xərclənilmədi. Cəmaat, əhali pulu olan özləri pul qoyurlar, çəkirlər. Yəni qaz idarəsindən icazə alırlar, çəkirlər. Yəni pul olmayan da, yəni deməli ki, yəni soyuqdan ölməlidir, xəstələnməlidir. Yaxşı, bu belə deyək də özünüz vəsait verdiniz, qaz çəkdiniz. Soyuqdan o vəsaiti nə edirlər? Yəni o qazı gəlib dövlətin hesabına mı yazılır? Bəli, dövlət deyirlər ki, dövlətin hesabına yazılır ki, yəni buranın dövlət təmin qazı çəkir. Dövlət yəni qazlaşdırdı. Özünüz çəkmisiniz. Bəli, özümüz çəkmişik. Öz büdcəmizdən. Yəni hala biləcəyiniz bir şey var mı? Bax bizim efir vasitəsilə Azərqazın işçilərindən tutaq ki, prezident aparatına bunlar bax. Yəni ən çox bizim tutaram cənab prezidentimizə deyirəm ki, ali baş komandamıza deyirəm ki, bizim bu problemimizi yaxından maraqlansınlar. Çox xahiş edirik. Biz də Azərbaycan Respublikasının vətəndaşıyıq. Yəni bu bizim böyük problemdir. Biz yəni nə istəyirik? Qazımızı çəkilsin. Yəni pulunu verib istifadə edəcəyik. Yəni Əskər və Şəhla 3 ildir Məhsəti qəsəbəsində yaşayırıq. Gəncə şəhər Məhsəti qəsəbəsi 32-ci küçədə. Bizdən öncə burada yaşayış da olub. Yaşayanlar da var. Artıq 6-7 ildir elə ailələr var ki, yaşayır. Bu 6-7 ildə Azərqaz buraya bir yəni qaz xətti çəkməyib. Biz buna 2 il düz odun peçindən istifadə elədik. Evlər də qızmır odun peçindən. Nə zamana kimi? Hətta özüm bir dəfə az qalı zəhərlənim tüstüdən. 2 dənə də az yaşlı övladım var. Qızım böyrəqindən əziyyət çəkir. Ona qəti soyuq yer olmaz. İndi bu ildə işıqdan istifadə edirik. Onu da 6-7 manat günə işığın xərci tutur. Bu da aya gəlir 150 manat, 180 manata xərci çıxır. İndi biz qazanc da aşağıdır. Ondan əlavə yoldaşım, bircə yoldaşım qazanır da. O yoldaşım maaşı əlavə evə maaş girmir ki, deyim ki, buna işığa xərcəyik, bunu da özümüz istifadə edək. Rabitə xəttinə də gəlincə, keçən il avqust ayında Rabitə Nazirliyi Gəncəyə səfər elədi. Mən özüm qəbuluna yazıldım və getdim. 2 övladımı da götürdüm ki, gedim. Rabitə xətti çəkilsin, internet çəkilsin. Hansı dövrdür ki, biz hər şeydən, yəni bu dəqiqə hər hansı bir evə girsən, evində internetdə telefon xəttisi var. Biz də istədik ki, ondan yararlanaq vətəndaşlıq borcumuzdur. Getdik, danışdıq dərdimizi. Bizə, mənə şəxsən nazir özü dedi ki, 19-cu il dekabr ayında nazir özü dedi ki, gəlib çəkəcəyik. Artıq ondan bir il keçib ki, nə rabitə xətti var, nə interneti var, nə də qaz xətti. Özümüz də Azərqaza da gedib dəfələrlə şikayətləyirik. Hətta pandemiyadan əvvəl 9 milyon da ayırdı. Dedik, o 9 milyondan nə xəbər çıxdı, nə səs çıxdı. Heç bir şey də demirlər. Deyirlər ki, bizdə qaz olan yerdən ev alıb yaşayın. Mart ayında, 2020-ci il mart ayında pandemiyadan əvvəl Gəncə şəhərinə 9 milyon ayrıldı prezidentimiz tərəfindən ki, qazda, hər yer qazlaşdırılsın, qaz olmayan yer olmasın. Lakin o 9 milyondan səs soraq çıxmadı, bilmədik kim yedi, kim içdi, nə oldu. Biz yenə də qazsızıq. Əksəriyyət cəmaat da, çoxu insanlar da bu qazın probleminə görə gəlib evini tikib yaşamaq istəmirlər. Niyazi müəllimin qəbuluna gedirik, deyirlər pandemiyada qəbul yoxdur. Qaz dairəsi Azər müəllimin qəbuluna gedirik, deyir gedin qaz olan yerdən ev alıb tikib yaşayın. Biz indi dərdimizdə hara deyək, nəyə neyək, heç özümüz də bilmirik. Bircə dənə ümid yerimiz prezidentimizdir ki, bunları eşitsin prezidentimiz, bizim səsimizə səs versin. Problemimizi həlləsin yerindəcə. Çox çətinlik çəkirik həqiqətən. Bir məsəl var, deyirlər toxunacdan nə xəbəri? O məsəl həqiqətən yerində. Yerdə yaşayanlar elə bilir ki, hər yerdə qaz var, hər yer isti yerdə yaşayır. Lakin biz o isti yeri heç yerimizdə də görmürük. Yəni soyuq yerdə yaşayırıq, nə bilim, çətinliklə, min bir əziyyətlə yaşayırıq. Baxın, evdə uşaqlar var, ümumiyyətlə onların qidalanması, yeməyin pişirilməsi, paltar və digər işləri necə görürsünüz? Yeməyi balaca balon qazda pişirəm. İndi
Allah göstərməsə, o balon qazı partlasa, hansı idarə, hansı orqan mənə gətirib ev tikib verəcək? Uşaqlarıma nəsə olsa kim məsuliyyət daşıyacaq? Paltarı da paltaryan maşınım var, orada yuyuram. İşıqla görürük də, çayı, işıq, tefal çay, çaydanlarda qızdırıb içirik. Yəni qaz, balon qazları doldururuq, o da 2 həftə, 3 həftə maksimum gedir. İndi yay vaxtında mürəbbə zat pişirməyəndə, yayda daha çox gedir qışa nisbətən. No, amma qışda biraz mürəbbə zat pişirmirik deyən o xeylaq gedir, 3 həftəyə yaxın gedir. İşıqda bir dənə işıq yandıram, eşin. Ha, o... Üsütmək üçün bunlardan yandı. Hə, üçün. Bir gün ışığı yandıram, bir televizora baxıram, bir də xala deneyim, əs salam. Işıqdan başqa şeydən istifadə eləmirəm. Gecib yoxlaya da bilərsən. Necə dolanırsınız? Bax, nə ilə dolanırsınız? Baba, bu zulümlə dolanırıq. İndi gec evə bax, gör ev nə sərdir, buzxana. Soyuq. Soyuq. Çöldən öcə fərq, çöl istidir öcəmsə. Yəni deyirsən ki, çöldə oturmaq, evdə oturmaq... Evdə oturmaqdan min dəfə yaxşıdır. Və bunun axşamı var, səhəri var. İndi öyə girməlsən də küçədə yatmayasın. Bax, belə əsəsə, əsəsə, bax adam yorğanı altına girər.